Alatava bir qəsəbəsində söküntüyə başlamaq üçün Dövlət Şəhərsalma və Arxitektura Komitəsi tərəfindən şirkətlərin biri ilə razılıq əldə edilib. Bunu APA -ya açıqlamasında Yasamal rayon icra hakimiyyətinin başçısı Elşad Həsənov deyib. İcra başçısının sözlərinə görə Bakı şəhər icra hakimiyyəti tərəfindən həmin şirkətə torpaq ayrılıb, yaxın vaxslarda ərazidə söküntü işləri başlayacaq. Hazırda Dövlət Şəhərsalma və Arxitektura Komitəsi sənədləşdirmə işləri ilə məşğuldur. İşlər tamamlandıqdan sonra sakinlərlə razılaşdırma işlərinə başlanılacaq. Elşad Həsanov söküləcək ərazidə yaxın gələcəkdə yeni binalar inşa olunacağını da qeyd edib.